Sabunçu rayonunda minik avtomobili ilə avtobusun toqquşması nəticəsində 4 nəfər xəsarət alıb, hadisə Maştağı qəsəbəsində baş verib. Belə ki, 1994-cü il təvəllüdlü İbrahim Rəcəbov idarə etdiyi VAZ 2106 markalı minik avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirərək qəsəbə ərazisində fəaliyyət göstərən 131 sayılı sərnişin avtobusuna çırpılıb. Nəticədə VAZ 2106-nın sürücüsü Rəcəbov və sərnişinlər 1996-cı il təvəllüdlü Həmidə Babayev, 1997-ci il təvəllüdlü Mehdi Rəhimov və 1988-ci il təvəllüdlü İkram Rəcəbov xəsarət alıblar. Yaralılar xəstəxanaya yerləşdirilib. Rəcəbova dizin sınığı diaqnozu qoyulub, digər yaralılara isə ilkin tibbi yardım göstərilərək ambulator müalicəyə buraxılıblar. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.